Dəyərli izləyicilər, 3 mərtəbə, 5 otaqdır yoxsa 6 otaq, paket kupça tam təmir. Bir dənə evin böyüklüyünə bax. Gəl. Deməli, 2 maşınlıq burada qarajı var. 2 maşını ard-arda qarajında saxlaya bilərsiniz. İri bir qaraj var. Burada deməli, daxil oluruq birinci mərtəbə. Birinci mərtəbədə mətbəx, qonaq otağı. Qalxaq ikinci mərtəbə. Qeyd edim ki, bu hissələr istipolda evin təmir işləri yekunlaşıb. Qiymət çox əla bir qiymətdir. İkinci mərtəbəyə qalxırıq. İkinci mərtəbədə yer laminat olacaq. Mərtəbə arası beton monolitdir, görürsünüz? Beton monolitdir. Deməli, bu qonaq otağıdır. Bu mətbəxdir. Sanuzeli. İndi isə qalxaq üçüncü mərtəbəyə. Üçüncü mərtəbəyə qalxırıq. Burada 3 dənə iri yataq otağı və sanuzeli var. Bu evin satış qiyməti 135 min manatdır. Torpağın və evin kupçası var. Təmiri tam hazır olub. Yavaş ehtiyatla düşər aşağı mundar olaraq. Təmiri tam hazır olub. Köç yaşa vəziyyətində alıcıya təhvil verəcək. Xırdalan şəhəri, 2-ci Milyonərlər məhəlləsi, 8 nömrə 5-də yaxın bir məsafədə yerləşir. Əlavə sual olarsa profildə nömrəmiz var.